Salam hörmətli tamaşaçılar, axşamınız xeyir olsun. Bir müddət sonra orta məktəbi bitirən abituriyentlər ali təhsil müəssisəsi seçimini edəcəklər. Və bu seçim edərkən hansı universiteti seçim deyə özü özlərinə sual verə bilərlər, ola bilsin ətrafdakılardan nələrsə soruşa bilərlər. Biz də bu dəfəki verilişimizi məhz ali təhsil müəssisələri içərisində özəl yeri olan Qafqaz Universitetinə həsr etmişik. Və Qafqaz Universitetinin keçdiyi tarixi yola, bugünkü Azərbaycan universitetləri arasındakı yerinə, eyni zamanda dünya universitetləri arasındakı yerinə bir nəzər salacağıq. Və sözsüz ki, qonaqlarımız Qafqaz Universitetinin professor müəllim heyəti, eyni zamanda Qafqaz Universitetində təhsil alan tələbələr, bu universiteti bitirən məzunlardır. Hoş gəlmisiniz, hər kəsi salamlayırıq. Və əvvəlcə istərdim ki, ekspert qismində əyləşən qonaqlarımızı təqdim edək. Professor Əjdər Ağayev, Sevil İmanova, Qafqaz Universitetinin xarici əlaqələr üzrə prorektoru. Cihan Bulut, Qafqaz Universitetinin tədris işləri üzrə prorektoru. Təyyar Mustafayev, Qafqaz Universitetinin iş dünyası üzrə prorektoru. Çox maraqlı bir mövzunu müzakirə edəcəyik. Çünki Qafqaz Universiteti hər birimiz üçün maraqlıdır. Eyni zamanda bu marağı da daha da artıracaq və bu marağı bizdə hansı formada maraq yaranıb, eyni zamanda universiteti bir virtual olaraq səyahət eləmək məhz sizin sayənizdə mümkün olacaq veriliş boyunca. İstərdim ki, Cihan bəy, ilk olaraq Qafqaz Universitetinin keçdiyi bir tarixi yola nəzər salaq. Buyurun. Qafqaz Üniversitesi 1993 yılında kurulup bugüne kadar başarıyla faaliyetini devam eden özel üniversitelerimizden birisi. Tabii temelinde Ulu Önderimizin gayreti, o dönem için vermiş olduğu izinler ve ondan sonra bize göstermiş olduğu kaygılar vardır. Biz de o başlangıçtan bu yana her zaman bize gösterilen bu itimada sadakatle inşallah yolumuza devam etmeye çalışıyoruz. Bugün itibariyle aşağı yukarı 5000'e yakın öğrencimiz yani talebemizle faaliyetimize devam ediyoruz. Yaklaşık 25 tane bölmemiz, kafedramız, yine 3 farklı fakültemizle şu anda başarılı bir şekilde devam eden bir yapımız var. Genelde Kafkas Üniversitesi'ni hani şey yapan, farklandıran ve şu andaki durum nedir diye baktığımızda biz ilk kurulduğumuzdan beri kredili sistemle başlamış olan bir üniversiteyiz. Burada özellikle ben temaşacılar için şunu söylemek isterim ki kredili sistemi diğer sistemlerden ayıran bir fark olarak kredili sistemin esas farkı odur ki yani her bir dersin belli bir yükü var ve talebe sadece kursun talebesi değil belli o dersleri almakla yükümlü olan bir talebe olmuş oluyor. Ve talebe alttan üstten ders alma özelliği yani hususiyeti olmuş oluyor. Ve talebe bir dersten kesildiği zaman kursta kesilme gibi yani önceki sistemlerden farklı olarak böyle evet. Bir durum yok. Hatta talebe üstten ders alarak erken de bitirebilir. Yani dünyada genelde böyle bir sistem var idi ve Kafkas Üniversitesi kurulduğundan beri böyle bir sistemle başladı. Ve biz tabii başlarken dünya tecrübesiyle Azerbaycan tecrübesini birleştirme adına müfredatlarımız o şekilde başlamıştı. Ve bugün hem profesör müellim heyetiyle yani umum olarak baktığımız zaman hakikaten çok cevan bir profesör müellim heyetimiz var. Dünya tecrübesi olan bir profesör müellim heyetimiz var. Yine talebelerimize baktığımız zaman hakikaten yüksek ballı talebelerin gelmiş olduğu bir üniversite bugün itibariyle. Dolayısıyla cevan, dünya tecrübesi olan bir profesör müellim heyeti, müfredat olarak baktığımız zaman dünya ile uyumlu Azerbaycan tecrübesini dünya standartını taşıyan bir müfredatla devam eden ve yine maddi teknika bazı olarak baktığımızda işte en muasır şekilde laboratuvarlarımız, ben burada tek tek adını saymak istemiyorum ama mesela kompütürden, kimyadan, biyolojiden vesaire her türlü laboratuvarımız hem Azerbaycan için bir numune ekibi hem hakikaten bugün en muasır dediğimiz laboratuvarlarla yine auditoryalarımız yani yine sahip olduğu teknolojik imkanlarla hizmet vermeye çalışıyor. Dolayısıyla yani talebelerimizi biraz sonra diğer prorektörlerimiz de söyleyecekler. Yani tahsilin yanında aynı zamanda iş dünyasının ihtiyaçlarına dikkate alan, yine içtimaiyle alakalara dikkate alan, diğer yandan mesela harice gitme, harice açılma, bu hem master için hem iş icabı yurt dışına gitme konularında. Evet. Yani bütün bir üniversitede yani dünya miqyaslı bir üniversitede olabilecek bütün imkanlarla beraber Kafkas Üniversitesi yolunu devam etmektedir.
Təşəkkür edirik. Sizin danışdığınız müddət ərzində də tamaşaçılarımız həmin o görüntüləri də izlədiniz. Laboratoriyalarla bağlı, Qafqaz Universitetində təhsil alan tələbələrin o mühiti ilə bağlı görüntüləri də izlədilər. Və veriliş boyunca bu görüntüləri yenidən izləyəcəklər tamaşaçılarımız. Eyni zamanda ətraflı məlumat alacaqlar. Amma istərdim ki, Əjdər müəllim, bir pedagog olaraq, bir professor olaraq, illərdir ali təhsil müəssisələrində tədris aparan bir müəllim olaraq Qafqaz Universiteti və Qafqaz Universitetinin özəlliyi sizin üçün nədir? Əlbəttə, çox maraqlıdır. Çünki mənim həyatım elə ali məktəblərdə keçib düz deyirsiniz və mən müqayisə eləmək, nəticə çıxarmaq imkanındayım. Bəli. Deməli, Qafqaz Universitetinin 3 fakültəsi var. O fakültədən biri pedagoji fakültədir. Pedagoji fakültədə 16 ixtisas verir. Bəli. Fizika, kimya, biologiya, riyaziyyat, nə bilim, ədəbiyyat, Azərbaycan dili, ibtidai sinif müəllimliyi, məktəbə qədər təhsillə bağlı və həm də artıq bir neçə ildir ki, ingilis dilli siniflərimiz var, Azərbaycan dilli siniflərimiz var. Yəni, bayaq Profesor Cihan bəy qeyd elədi, dünyaya çıxış üçün bu ingilis dildə bilirsiniz vacibdir. Bunun özəlliyi nədədir bugün? Özəlliyi orasındadır ki, bizə bugün müasir düşüncəli kadr lazımdır. Bizim tələbələrimiz müasir düşüncəni, təfəkkürü, işə yaradıcı münasibəti, o kreativ araşdırmalar aparmaq bacarığını Bəli. Formalaşdırır özündə. Və bunların hər birisi İKT-ni mükəmməl bilir. Texnologiyadan sərbəst istifadə edir. Məsələn, mənə kömək edirlər. Mən dərs verirəm. Onlar o sahədə mənim yardımcı, köməkçim, bəlkə də müəllimimdir. O qədər. İkinci tərəfdən bu adamlar ingilis dilini bilir. Çünki əvvəldən ki, hazırlıq dili keçilir. Məsələn, bilmirəm, o bir ali məktəblərdə qabaqlar yox idi. Necədir? Burada ixtisas yönümlü ingilis dili var. İmumi ingilis dili var. Bəli. Yəni, axı, dil ümumidir, ixtisasın da dili var. Onu da ayrıca keçirlər. Dili bilir, dünyaya çıxa bilir. Texnologiyanı bilir, dünyaya çıxa bilir. Və əgər sadəcə müəllimlikdən danışırıqsa, öz ixtisası üzrə hazırlıqdan başqa onu tədris eləmək metodikasına yələnir. Biz burada nə edirik? Tədris prosesi belədir ki, nəzəriyyəni keçiririk, metodikanı saatlarla keçiririk. Amma bugün bizim bütün müəllimlər, nəzəriyyəni keçən müəllimlər belə öz dərslərinin əgər 1.45 dəqiqəsini elmi əsasları verirsə, ikinci 45 dəqiqəsi uşaqların özünün düşüncələri və nəyi necə öyrənmələridir. Və bir müddətdən sonra, məsələn, mən belə eləyirəm, Azərbaycan dili müəllim, digər müəllimlərimiz də belə eləyir, müəllim kimi çıxış eləyir tələbə, ikinci kurs, üçüncü kurs, slaydlarla, deməli, bütün mühazirələr, uşaqların təqdimatları hamısı ekrandadır və sözlə müşahidə olunur. Təsəvvür edin, müstəqil iş ki veririk bu tələbələrə. Biz istiqaməti veririk, əsası öyrədirik. Yəni, bəzən bugün deyirlər ki, müəllim bilik verən deyil, nə bilim, istiqamət verən deyil. Mən bundan şərik deyiləm. Müəllim əvvəlcə bilik verir. Sonra onun üstündə istiqamət verir. Biliksiz istiqamət olmaz ki. Deməli, onu verəndən sonra biz o istiqamət üçün müstəqil tapşırıqlar veririk. Nə qədər maraqlı, belə internetdən, digər ədəbiyyatdan bunlar fikirlər çıxardırlar, ideyalar çıxardırlar, gətirirlər və onu təqdim edirlər. Deməli, biz daha praktikaya qədər, müəllimliyi daxı, axırıncı kursda praktika var, aktiv praktika, ora qədər sinifdən sinifə, sinifən sinifə bunlar müəllimlik vərdişlərinə gələnirlər. Və burada təkcə dərs demək deyil, idarə eləyə bilmək, ünsiyyəti vura bilmək. Hətta tələbə, yoldaşları tələbədir, yaxşı tanıyırlar, amma sinifdə hansına necə yanaşmaq lazımdır? Ola bilər ki, müəllim, tələbə müəllim rolundadır bu 45 dəqiqədə və o da onun şagird yoldaşı da adiləşə bilər. Qətiyyən adiləşmə yoxdur. Müəllimi müəllim kimi dərk eləyir öz yoldaşı. Bu proses, bilirsiniz, bu pedagoji ədəbiyyata girməyən bir məsələdir. Bu şərh eləmək mümkün deyil. Çünki proses, pedagoji proses belədir ki, hələ məndən öncə çoxdan dünya ədəbiyyatında deyilmiş fikirdir. Bunu nə konkret fotoya almaq olmur, nə təsvir eləmək olmur, nə şərhə gəlmir. Çünki bu insanın yaşantısı ilə, baxışı ilə, düşüncəsi ilə, təqdimatı ilə elə sıx bağlıdır. Və bu əməkdaşlıq şəraitində olanda, tələbə müəllim şəraitində. Burada qaynayır, bir-birinə vəhdətdə formalaşır və insan öz müəllim öz yüksəkliyində, şagird də tədricən o yüksəkliyə çatır. Və bəzi məqamda, məsələn mən, texnologiyada tələbənin səviyyəsi gəlirəm.
Çünkü o da lazım. Yani böyle çok meseleler var. Ben bu meseleni diyorum ki bu edebiyatta yazılmayan meselelerdir. Praktikada olan meselelerdir. Bu hesabla da bizim uşaklarımız bugün neticelerini diyeyim. Kasfi Mektebi'nde işleyir. Avrupa-Azerbaycan Mektebi'nde işleyir. Avrupa Mektebi'nde işleyir. Bizim tahsil mekteplerde işleyir. Ve hele elaka saklayırız. Bizde o teşkilatı kurumlar da var o işle bağlı. Mesela Karadağ'da işleyen müellimimiz, mezunumuz orada dersten başka nece pedagoji mühit yaradır? Valideynlere nece mühit yaradır? Sonra Masazır'da işleyen şahidimiz var. Ben öyle kendi rayonların yediğin kenara. Bunları biz izleyirik ve özleri de bize hesabat verirler. Ve ben hayiş edirəm ki, onlar tecrübeden gelen dersliklere tənqidi münasibetini, prosese təkliflerini versinler. Biz de burada müzakirə edilir, mətbuatda çıxarlar. Demek istedim ki, kompleks yanaşlıqda ve birinci yerde de insanlıq, ədəb erkan, insani münasibet. Tələbə, müəllim münasibetleri. Bəli, belə, tələbə bizim rektorumuzun bir sözü var. Biz tələbələrə xidmət edirik. O bizim için böyük şəxsiyyətdir. Universitet tələbə üçün. Bəli, universitet tələbə üçün. Yani, ona görə də olur, hər şey yaxşı. Hər şey bu, bəli, Əjdər müəllim, siz bu pedagoji ixtisaslar yönümündə, bəli, pedagoji ixtisaslarla bağlı siz bəzi məsələlərə toxundunuz. Amma həm də Qafqaz Universiteti müasir dövrün əsas tərəflərindən biri olan bu texnoloji baxımdan mühendislik peşəsinə yaxşı mənada sahib olan kadrlar yetişdirməklə məşğuldur. Və bu istiqamətdə biz görüntülərdən də izlədik ki, xeyli işlər görülür. Universitetin maddi texniki bazası yaxşılaşdırılır, laboratoriyalar yaradılır. Bax, bu laboratoriyalarda bizim tələbələrimiz necə istifadə edirlər, bu laboratoriyalardan necə yararlanırlar və onu sizdən eşidək. Buyurun, hansı imkanlar verirlər sizə və sizdən nələri gözləyirlər? Və bu gözləntiləri siz nə dərəcədə doğrulda bilirsiniz? Əvvəlcə istəyirəm tələbələri işləyək, sonra isə ekspertlərimiz bu mövzu ilə bağlı sualımızı cavablandırar. Buyurun. Buyurun. Fikirləriniz varsa, ümumiyyətlə Qafqaz Universitetində təhsil almağın o həzzi, Qafqaz Universitetində təhsil almağın üstünlükləri sizə görə nələrdir? Mən səhv etmirəmsə, burada 700 bal toplayan bizim abituriyent və hal-hazır ki tələbəmiz var. Elə 700 bal toplayan tələbəmizi eşitmək hər birimiz üçün də xoş olar. Sizi qəbul zamanı biz görə bilirik. Yəni il ərzində, həmin ildə biz daha çox sizi efirlərdən görürük. Əyləşin, əyləşin, ayağa durmağa ehtiyac yoxdur. Amma hal-hazırda universiteti neçəci kursda? Bəli? Bu il məzun oldum. Bəli, artıq 4 il universiteti oxuyursunuz. Siz zəhmət olmasa, rejissorumuz deyir ki, ayağa qalxsanız sizi hər kəs daha yaxşı görə biləcək. Ona görə bu 4 il ərzində siz 700 balla ən yüksək nəticə ilə universitetə qəbul olmuşdunuz. 4 il ərzində bu 700 balın müqabilində sizə hansı səviyyədə təhsil verildi? Özünüzü təqdim edin, sonra isə sualınızı cavablandırın. Xavər Feyzullayeva. 2011-ci ildə qəbul olmuşam, əslində 5-ci il, yəni 5 il oxumuşam, 1 il biz ingilis dili öyrənirik. 1-ci il, bəli, aha, ingilis dili. 1 il sadəcə ingilis dili öyrənirik, sonra isə ixtisasımızı ingilis dilində öyrənirik. Bizdə mənim ixtisasım kimya mühəndisliyidir, sizin dediyiniz kimi laboratoriyalarda dərs keçirik. Nələr etmişik, məsələn, mən mühəndisəm, biz daha çox cihazların istifadəsi, məsələn, zavodlarda hansı proseslər gedirsə, onların kiçildilmiş modelləri, cihazlar var, onların vasitəsilə öyrənirik sadə şəkildə. Pedagoji, kimya pedagoji oxuyanlar, daha çox onlar reaksiyalar aparırlar, onun üzərində işləyirlər. Sonra bizim research, yəni axtarış, araşdırma layihələrimiz var, onun üzərində işləyirik, müəllimlərlə şagirdlər, tələbələr birlikdə. Bu şəkildə. Bu 4 il necə keçdi? Çətin olmadı? Çətin olan imtihan qabağı çətin oldu. Abituriyent kimi universitetə hazırlaşmaq çətindir, yoxsa universitet oxumaq? Əslində, abituriyent olanda daha çox narahatçılıq var, çünki universitetə birdən qəbul olmaram. Universitetdə oxuyanda artıq biraz rahatlıq olur ki, yəni mən artıq tələbəyəm. Amma universitetin də öz çətinlikləri var. Yəni, hər dönəm biz imtihan veririk. O imtihanları keçmək üçün kifayət qədər çalışmaq lazımdır. Və bir sualım var. Bütün qiymətlər A oldu, yoxsa B? Yəni, təqaüdü axıra qədər ala bildiniz? Təqaüd 4 ildir. 4 il aldım, sonuncu kursda təqaüd almırdım və B oldu. B oldu. Son kursda, bəli. Amma yenə də B oldu. B də yaxşıdır. Və bundan sonraki təhsilinizi harada davam etdirmək istəyirsiniz? Qafqaz Universitetindən sonraki dönəmdə
əlaqələr qurmaq və yaxud burada tədrislə məşğul olmaq? Belə bir fikriniz var mı? Mən magistra Erasmus proqramına qəbul olmuşam. İnşallah Fransa'da devam etdirəcəm. Fransa ve Almanya'da magistr təhsilimi. Daha sonra qayıdıb, mən də istirəm Azərbaycanda tələbələrə xidmət edeyim. Yəni tədrislə məşğul olmaq. Çox yaxşı. Təşəkkür edirik. Minnətdarıq. Əzizin alqışlamağa dəyər. 700 bal və yekun nəticə magistr ixtisası, magistr üzrə ixtisasınızı artıq Fransa'da, Almanya'da, bəli, devam etdirmək. Bu çox yaxşı bir nailiyyətdir. Və Əcəl müəllim, bir də qayıdıb təzədən müəllim kimi fəaliyyət göstərmək, tədrislə məşğul olmaq, bu da böyük üstünlükdir. Bu qızımızın çıxışı bütün nəticələrin nə olduğunu göstərdi. Bəli. Tələbə kimi qəbul oldu, oxundu, çalışdı, nailiyyət göstərdi, magistratoriya xaricdə oxumaq səviyyəsinə hazırlaşıb və vətənpərvərliyə bilindi. Qayıdıb vətənində tələbə xidmət eləmək istəyir. Bəli, təşəkkür edirəm. Bu, amal budur, nəticə budur. Hizmet budur. Orhan elbette. Belki biraz önce de hani ifadelerimizden eksik kalmış olabilir. Yani Kafkas Üniversitesi talebesine, müellimine hep yalanışlar. Biz bir aile izliyoruz. Yani her yer bize gelene. Evet. Hakikaten nasıl bir aile üzü belli bir muhabbetle birbirine her zaman muamelede bulunur. Ejder müellimin dediği gibi yani bizim talebe müellim münasebetlerimizde elbette ki saygı var, elbette ki sevgi var ama o bir samimiyette var. Bu samimiyette tabii kesinlikle suistimal yok. Yani talebe talebe gibi, müellim müellim gibi. Bəli. Ama aynı zamanda talebeler hususen hazırlıkta talebelerimiz de şey yapacaktır, yani ifade edebileceklerdir. Yani ilk gelende talebe mesela reyondan geliyor talebe, bakıyor icabında tanımıyor. Bir takım problemleri olabiliyor. Mesela bizim her sınıfımızda o sınıfın bir rehberi var. Bugün tutor dediğimiz. Bəli. Şimdi tutor normalde sadece ders anlamında, derslerin seçiminde ona rehberlik yapan birisi. Ama bizdeki bu sınıf rehberlerimiz aynı zamanda talebenin problemini, onun derdiyle de dertlenen insanlar. Bəli. Dolayısıyla hani Kafkas Üniversitesi'nin belki bu yönüyle de, yani talebe-müellim ilişki münasebeti yönüyle de bir farklılığı var. Dolayısıyla bunu da hani ifade etmek lazım. Yani talebelerimizi biz her türlü ortamında her zaman yanındayız. Dersinde de, normal hani hayatında da. Teşekkür ederim. Talebenin yanında, yanındayız deyirsiniz. Ben düşünürüm ki, talebe üniversiteyi bitirdikten sonra onun yanında olmak, onunla maraqlanmak talebeye en büyük destektir. Evet. Bu bakımından Qafqaz Üniversitesi'nin iş dünyasıyla əlaqələri, belə bir bölmə deyək də, belə bir istiqamət üzrə siz fəaliyyətinizi qurursunuz və bu işi necə aparırsınız? Bununla bağlı mən bilirəm ki, digər universitetlər də müəyyən dərəcədə gileylənirlər ki, əmək bazarında bu şirkətlərlə əməkdaşlıq qurulmasında müəyyən çətinliklər var. Şirkətlər maraq göstərmir. Şirkətlər deyir ki, universitetdən gələnlər bizim tələbatımızı, tələblərimizi ödəyə biləcək səviyyədə deyillər. Qafqaz Universitetində bu işlər necə qurulur və şirkətləri necə inandırırsınız? Siz şirkətlərə nə dərəcədə inanırsınız ki, siz getdiyiniz, göndərdiyiniz zaman sizin o tələbələriniz istədiyini alıb oradan qayıda biləcək. Buyurun. Orhan bəy, bilirsiniz necədir vəziyyət? Ümumiyyətlə, dünyada müasir belə deyək, cəmiyyətimizdə universitetlə iş dünyası bir-birinin ayrılmaz parçasıdır. Əlbəttə. Yəni, universitet iş dünyasına mütəxəssis yetişdirir. Güzel. Yəni, belə deyək, sizin məhsulunuz məzunlarınızdır, tələbələrinizdir. Əgər sizin sabah o məhsulu alan, yəni qəbul edən iş dünyasının tələblərini bilməsəniz, onların şərtlərini bilməsəniz, onların istəkləri çərçivəsində bir mütəxəssis kadr yetişdirə bilməzsiniz. Bəs bu necə təmin olunacaq? Və Qafqaz Universiteti bunu araşdırdı. İstər Avropa ölkələrində, istər Türkiyədə, istər digər inkişaf etmiş ölkələrdə araşdırdıq. Bir model düşündük ki, universitetin idarə heyətində iş dünyasını təmsil edən, iş dünyasının tələblərini öyrənən və onu universitetdə tədbiq etməsinə şərait yaradan bir şöbə olmalı. Hətta bir prorektorluq olmalıdır və Qafqaz Universitetində iş dünyası ilə əlaqəli üzrə prorektorluq quruldu. Digər universitetlərdə karyera mərkəzləri var. Bu biraz belə deyək də, o bizim tərkibimizdədir. İş dünyasının tərkibindədir karyera planlama mərkəzi və daimi inkişaf mərkəzi. Bəli. Yəni Qafqaz Universiteti yenə burada bir fərqlilik belə deyək, təyatəki ortaya qoydu, həyata keçirdi və bizim tərkibimizdə olan karyera planlama mərkəzi sırf iş dünyasının tələblərini öyrənir, orada hansı proseslər getdiyini mənimsəyir və əmək bazarının tələblərinə uyğun olaraq istər tədrisimizi, istər tədrisin içərisindəki mövzuları və metodikanın hamısını iş dünyasının tələblərinə uyğun püxtələşdirir və o istiqamətdə tələbə və məzunlarımızı yetişdirir. Və nəticə itibarilə bugün bizim 4500-dən çox məzunumuz var və bu məzunların
90%-ına yaxını demək olar ki, işlə təmin olunub. Və biz mütəmadi olaraq həmin o məzunlarımızın işlədiyi şirkətlərlə əlaqə saxlayırıq. Hətta onların istehsalatda özlərini necə göstərirlər, iş dünyasında özlərini necə göstərirlər, o iş mühitinə alışa bilirlər, yoxsa yox, hansı problemləri var, biz onları öyrənirik və təkrar Qafqaz Universitetinin tədris proqramına, prosesinə bir növü müdaxil olaraq, müdaxilə edərək onların tələbləri istiqamətində biz tədrisimiz və prosesimizi o şəkildə, belə deyək, sistemləşdiririk. Yəni, zamanın tələblərinə uyğun şəkildə. Bəli, zamanın tələblərinə uyğun olaraq biz bütün işlərimizi, fəaliyyətlərimizi sırf iş dünyasının tələbləri istiqamətində qururuq. Çünki nəticə itibarilə bizim məhsulu, yəni dırnaq arasında söylüyorum, məzun və tələbələrimizi sabah iş dünyası götürməsə, işə qəbul etməsə, demək ki, biz haradasa prosesimizdə bir xətaya yol veririk. Biz də o xətaları öncədən önləmək üçün bu əməkdaşlığı daima yüksək səviyyədə tuturuq. Və bir rəqəm söyləmək istəyirəm. Bugün biz illik raportu verdik və orada bizim 300-ə yaxın şirkət ziyarəti və şirkətlərlə bir növü əməkdaşlıq və onların bizə gəlişi, bizim onlara gedişimiz, işgüzar əməkdaşlıq dediyimiz dialoglarımız, görüşlərimiz təşkil olunur və bu görüşlərin nəticəsində də bu sadaladığımız problemlərin hamısı həll olunur. Ən yaxşı təcrübədir və bugün dünyada universitetlərin reytingi müəyyənləşdirilərkən birinci növbədə həmin universitetlərin məzunlarının hansı yerdə işləməsi, hansı səviyyədə olması, işlə təmin olunub olunmaması, yəni bu da ən öndə öyrənilməsi vacib olan məsələlərdən biridir. Bu baxımdan siz də məhz iş dünyası üzrə o prorektorun olması çox vacib bir istiqamət. Bizi də çox rahatlatıyor bu tür, yəni böyle bir prorektorun olması. Çünki yani bizim şimdi tədrisdə təcrübə yönlərimiz var. Bu təcrübə üçün iş dünyasını bilmək gərəkiyor. Oraya hangi iş yerine hansı tələbələr gidəcək. Şimdi bu normalde tədrisin üzərindəyken böyle bir prorektorumuz olduğu zaman yani bu bütün üniversiteler için aslında güzel bir nümunə. Yani hakikaten biz o yönüyle de rahatlamış oluyoruz. Sonra sadece tecrübe değil. Mesela iş yerinden insanlar gelip talebelerle görüşme. Müellim evet talebeye derste bir takım şeyler söylüyor ama aynı şeyi iş adamı söylediği zaman sanayiden gelen bir insan söylüyor. O daha verimli, daha efektif oluyor. Sonra talebelerimiz iş yerlerine götürüyoruz. Orada iş yerlerine görüyor bu çocuklar. Dolayısıyla bunlar da hep bu prorektörümüzün vasıtasıyla yapıyoruz. Dolayısıyla yani tedrisi de o manada hafifletmiş oluyor. Epey bir yükümüzü o şekilde şey yapmış oluyoruz. O yönüyle de hakikaten bence eğitimde güzel bir model oldu bu. Elbette. Bu yine etiraf eləmək lazımdır ki, götürək hansısa bir bankda çalışmaq veyahut aviabiletlərin satışı deyək, misalçın. Bu xüsusi bir proqramdır deyək. Banklarda xüsusi bir proqram təminatçısı. Bunlarla işləyirlər. Və universitet bugün bir kənarda özü konkret bir tədris proqramına uyğun olaraq tədrisin davam eləyirsə, əmək bazarında fərqli bir tələblər qoyulubsa, sözsüz ki, bu təhsil heç kimə lazım deyil. Bu baxımdan, məhz o əlaqələrin qurulması, davamlı olaraq şirkətlərə ziyarət, şirkətlərlə əməkdaşlıq, məhz şirkətlərin istədiyi tələbəni hazırlamaq mümkündür. Və bugün bizim, mən deyərdim ki, özəl universitetlərin, Əjdər müəllim, və xüsusən də Qafqaz Universitetinin özəlliklərinin ən başlıcası məsələ bax budur. Bu öz yerində və bir də xarici əlaqələr. Bugün Azərbaycandan kifayət qədər xaricdə təhsil alıb ölkəmizə qayıdanlar var. Və bugün bizim digər bir tərəfdən xarici əlaqələr dedikdə əsas marağımız da məhz xarici ölkələrdən Azərbaycana tələbə gətirmək. Bu baxımdan Qafqazı seçən xarici tələbələrimiz varmı? İldən ilə bu artım müşahidə olunurmu? Çünki bu da əsas prioritet istiqamətlərdən biridir. Buyurun. Qeyd etmək lazımdır ki, bizim məqsədimiz sadəcə xarici tələbələri bura gətirmək deyil. Eyni zamanda bizim müəllim və tələbə heyətinin də beynəlxalq arenaya çıxışını təmin eləmək, eyni zamanda beynəlxalq arenaya çıxmaq, universitetimizi beynəlxalq standartlara uyğun bir şəkildə təmin etməkdir. Və bu baxımdan da xarici tələbələrimizin gəlişi əlbəttə ki, bizim üçün çox əhəmiyyətli bir istiqamətdir. Çünki xarici dilli bir vətəndaşın da həmin o ingilis dilli ixtisaslarda oxuması, siniflərdə olması özü də bir fərqlilikdir. Və qeyd edək ki, bizim hal-hazırda 23 fərqli ölkədən tələbəmiz var. 300-ə yaxın xarici tələbəmiz var. Və bu tələbələr çox fərqli ölkələrdən var. Afrika ölkələrindən tutmuş, Bosniya,
Türkiye elbette ki yakın İSNG ülkelerinden birçok talebelerimiz var. Ben bilen Cenubi Amerika'dan da. Myanmar'dan bizim talebemiz var, Peru'dan talebelerimiz var. Bəli, talebelerimiz çoxdur ve onlar da artık kifayet kadar üniversiteyi öz aileleri kimi sevirler, bağlıdırlar ve Azerbaycan'a da artık sevirler ve bizimle beraber bizim ailemizin bir üzvüdürler. Eyni zamanda biraz önce qeyd etdiyim bizim tələbə və müəllim heyətimizin beynəlxalq arenaya çıxışı. Bizim məqsədimiz tələbələrimizin və eyni zamanda müəllimlərimizin də fərqli ali təhsil müəssisələrini ziyarət etməsi, onların təcrübələrinə yararlanması və eyni zamanda beynəlxalq birgə layihələrdə iştirak edib öz təcrübələrimizi artırmaq, bunlar da əsas məqsədlərdəndir və son illər ərzində bizim layihələr çərçivəsində universitetimizə demək olar ki, 30-dan çox xarici müəllim gəlib və eyni zamanda bizdən də 50-yə yaxın, bəlkə də daha çox 2-3 il ərzində müəllimlərimiz ziyarət ediblər, təcrübə yığıblar və yenidən universitetə qayıdıblar. Bir çoxu da bu layihələr çərçivəsində yeni elmi araşdırmalar aparıblar. Birgə müştərək işlər görülüb fərqli universitetlərlə ki, hal-hazırda bizim 120 universitetlə, fərqli universitetlərlə əməkdaşlığımız var ki, bunlardan aktiv olaraqdan və eyni zamanda layihələrdə işlədiyimiz 14-ə yaxın Avropa universiteti var ki, bunlar da tələbələrimizi və eyni zamanda müəllimlərimizin həm təhsili, həm də təcrübəçi üçün bizim üçün əhəmiyyət kəsb edir. Çox yaxşı. Universitetin xarici əlaqələrinə toxunacağıq. Mən istəyərdim ki, siz layihələrdən danışdınız. Diqqət çəkən layihələrdən biri var və bu yaxınlarda məhz riyaziyyat evi belə bir evin açılışı oldu. Qafqaz Universitetinin dəstəyi ilə məhz Qafqaz Universiteti də bugün həmin o evin o kadr təminatıdır deyək, oradakı o fəaliyyətin genişləndirmək istiqamətində bir çox işlər görür və bunun da rəhbəri Bəhmən müəllim Məmmədovdur. Bəhmən müəllim özü bu evin mahiyyəti ilə bağlı məlumat verəcək. Səhv etmirəmsə, sizdən sonra hətta Amerika Birləşmiş Ştatlarında riyaziyyat evi açılıb. Yəni bu evin ideyası məhz sizə, məhz Qafqaz Universitetinə məxsusdur belə çıxır. Və bu evin mahiyyəti nədir? Buyurun. Evi biz Abşeron rayon təhsil şöbəsindən bərabər açdıq. Biz dərslərə girərkən, məsələn mən riyaziyyatın tədrisi metodikasının dərsinə girərkən tələbələr bir proje veririk. Məsələn, bir teoremi ispat eləyəcəksə, onu ispat elədi, gözəl. Bəs bunu biz şagirdə əllə tutulan hala nə cür gətirə bilərik? Bir tək ədədlərin cəmi düsturunu ispat etdi, əla. Bəs biz bunu şagirdlər izah eləyərkən onlara əllə toxunan hala nə cür gətirə bilərik? Bugün istər Azərbaycanda, istər dünya dövlətlərində diskalkulya deyilən riyaziyyatı öyrənə bilməmək xəstəliyi, bunun müalicəsini axtardıq biz tələbələrlə və bunun çarəsini tapdıq. Hətta diskalkulya adlı biz tələbələrin bir kitab belə yazdıq. Riyaziyyatı öyrənə bilməmək xəstəliyi. Riyaziyyatı evi. Riyaziyyat evi nə deməkdir? Riyaziyyat evi, biz orada çalışdıq ki, orta məktəb şagirdlərinə, Abşeron bölgəmizdə olan orta məktəb şagirdləri gəlsin oranı ziyarət eləsin, riyaziyyata qarşı, həndəsəyə qarşı daha da marağı artsın və gəlməyə başladılar, çox aktiv şəkildə də iştirak edirlər, şagirdlər gəlir, bizim müəllimlərimiz, əsas da tələbələrimiz orada izah edirlər, riyaziyyətə qarşı maraq həddindən artıq çoxalır, yəni riyaziyyat əl çatmaz olmadığını görürlər, riyaziyyata toxunur, yəni bizim orada tələbələr düsturu kitabdan çıxardıb, əllə toxunur, şagird funksiyan qrafikini əllə toxunur, onu hiss eləyir və bunu hiss elədiyi zamanda bunun arxasınca riyazətə qarşı maraq yaranır və biz də hətta qapımızda yazmışıq ki, bura A-dan Z-yə 7-dən 77-yə qədər hər kəs gələ bilər. Bunun fərqi nədir? Aristotel öz riyazət evini açarkən qapısını yazmışdı ki, riyazəti bilməyənlər girməsin. Platon öz riyaziyyat evini açarkən qapısı yazmışdı ki, həndəsə bilməyənlər girməsin, biz öz qapımızı yazmışdıq ki, A-dan Z-yə hər kəs gəlsin, hər kəs görsün, riyaziyyat toxunsun. Bəli, bunun üçün bu riyaziyyat evini açdıq və eyni zamanda orada bizim Qafqaz Universitetimizin yerləşmiş olduğu Abşeron bölgəmiz üzrə 6-cı sinifdən başlayaraq riyaziyyat olimpiada dərsləri də başlatdıq. 6-cı sinifdə oxuyan 500-dən yuxarı 6-cı sinif şagird üzrə onlardan seçim elədi və bunu yetişdirəcək olanlar da bizim riyaziyyatda oxuyan tələblərimiz, informatik oxuyan tələblərimiz olacaqdır və inşallah ən qısa zamanda 3 il sonra Azərbaycanda dünya olimpiyadalarını təmsil edən bəs bizim Abşeron bölgəsində çıxacağına əminəm. Təşəkkür edirəm Bəhmən müəllim. Mən biraz sonra olimpiyadalarla bağlı yenidən sual mı olacaq?
Təşəkkür edirəm və istərdim ki, indi biz bu, misal üçün, Riyaziyyat evi olsun, eyni zamanda Qafqaz Universitetində müxtəlif ixtisaslar üzrə kadr potensialını necə formalaşdırırsınız? Bugün digər ali təhsil müəssisələrində də əsas problemli məsələlərdən biridir ki, gənclərin ali təhsil ocaqlarında tədrisə meyilli olmaması. Amma mən belə baxanda Qafqaz Universitetindən görürəm ki, kifayət qədər gənc kadrlar var. İstər rəhbərlikdə təmsil olunur, istər fakültə dekanlar olsun, istər bölmə müdürlər olsun. Və bunu necə formalaşdırırsınız? Buyurun. Orhan müəllim, yani onu çox doğru dediniz. Şu anda sadəcə Azərbaycanda deyil, dünyanın hər yerində gerçekten universitet müəllimi tapmaq, bu kadro oluşturmaq. Çünki müəllim yetiştirəndə normal hani orta məktəb için üniversiteyi bitirdikdən sonra belki bir yıllık təcrübəli insanlar müəllim olabilir. Ama universitet müəllimi olmak için yani bakalavru bitirdikdən sonra masterı var, beşin doktorası var. Adeta iki üniversite bitirme gibi yani zaman gerektiriyor. Artı yani dünyayı bilen, ya, harici dil bilen müəllimler olduğunuzu dediğiniz zaman bu biraz daha çetin oluyor. Dolayısıyla elbette ki işimiz kolay değil. Hakikaten orada çetinliklerimiz var ama biz biraz önce söylediğimiz gibi yani Kafkas ailesi olarak bütün bu çetinliklerin üzerinden gelmeye çalışıyoruz. Yani kadro hazırlığımızda yine biraz önce diğer hoca, müellimler de ifade ettiler. Yani şeyi seçtikten sonra, kadromuzu seçtikten sonra bu asistan seviyesinde, bu müellim seviyesinde bunları biz mümkün olduğu kadar her yıl aşağı yukarı 20'nin üzerinde müellimi harice gönderiyoruz. Yani bu harice gitmeler mesela dil seviyesini inkişaf ettirme şeklinde olabiliyor. Bu gitmeler işte asistansa master yapmak için veya PhD yapmamışsa PhD yapmak için gidiyor. Veya herhangi bir proje kapsamında gidiyor. Bu gittiği ülkelerde yani en yakın işte Türkiye olmakla, Avrupa ülkeleri olmakla veya Amerika olmakla bu şekilde hocalarımız gidiyor. Tabii Azerbaycan'da da kurtarmış olan arkadaşlarımız var. Evet. Onları da ne yapıyoruz? Onları da yine tecrübe paylaşımı olarak yakın yine ülkelere gönderiyoruz. Veya kendi üniversitemizde beraber çalışarak müellimlerimizin buradaki bilgi seviyesini, tecrübe seviyesini geliştirme için uğraşıyoruz. Tabii yani dediğim gibi bu işler biraz çetin ama fakat bir sevgi, bir muhabbet olunca da yani bu işler de oluyor. Şu ana kadar oldu, bundan sonra da olacağını ümit ediyoruz. Elbette. Ercan abi buyurun. Orhan Bey'im, bu Ali Mektebe kadar hazırlığı bildiğimiz gibi esasen doktorantura ile bağlı meselelerde de. Magistratura. Magistratura bitirenler var ve bu adamlar işe celbedilerek yani adi işlere celp edilerek, tecrübe toplayarak sonradan yavaş yavaş doktoranturaya da dahil olurlar ve doktorantura dahil olandan sonra müellim kimi de müeyyen saat ders değiller. Ve bu, bugün Kafkaz'da esas ilmi kadrların hazırlığı meselesi dikkatli. Fizikadan, riyaziyattan, pedagogikadan, Türk dili ve edebiyatından, Azerbaycan edebiyatından ben bildiğim sahalar bulardı. Görünür ki diğer sahalarda evet. De iktisadiyattan evet. Ondan da haberdaram. Evet. Burada çoklu doktoratlar var. Bu doktoratların müeyyen kısmı Kafkaz'ın özüydü. Müeyyen kısmı hariciden gelip burada doktorantura kabul olunlardı. Müeyyen kısmı Azerbaycan'ın diğer müesselerinde çalışanlardı. Bunlar azdı birinci ama orada doktorantura geçir. Bu doktorantura meselesinde biz artık Azerbaycan'ın diğer ali mektepleriyle sık alakada işleyirik. İlimler Akademiyası'ndan alakada işleyirik. Muvafiq İktisadiyyat Yüksekliği'yle. Təhsil ve ilim. İlim meselesi. Esasen bu ilmi kadrların gücünden istifade edilerek. İlmi rehberler seçimi esas mesele seçirik. Birisi diğer ilmi rehber seçimiyle bizim seçimde fark var. Her ne dedi? Bizim seçim, bayağı dediğimiz müellim, talebe münasibəti, əməkdaşlığı elmdə də olmalıdır. Elə. Qayğı keçilik, istiqamət vericilik, tələbkarlıq, varislik, bildiyini ötürmək. Da burada geç sabah gələrsən, bugün vaxtım yoxdur. Nə bilim, ged özün axtar, taparsan nəyisə, planı bir gətirərsən, baxaram, orada elə şeylər yoxdur. Dəqiq, o isti belə doğmalıqla tələblər. Mühit var. Bayağı o tələbə müəllim mühitlə bizim bəzi dinləyicilər elə başa düşər ki, bu güzəşdir. Profesör də Cihan Bulut da toxundu, o güzəş deyil. O istilikdir, məhəbbətdir, xeyrxalqlıqdır, qayğıkeşlikdir və tələbkarlıqdır. Tələbə bilir ki, mən cavab verməsəm, proqramı ödəməsəm, qiymətim yoxdur. Bilir, heç nə təsir edə bilməz, heç nə.
müəllim bilir ki, o öyrətməlidir və orada da rəqabət var. Onun tələbəsi bilməlidir. Niyə o biri qrup falan qədər faizlə keçsin, bu qrup zəif keçsin? Bilirsiniz, bu elə prosesdir ki, hər şeyi demək mümkün deyil. Yəni, mən buna ona görə dedim ki, dinləyici başa düşməsin ki, orada kiminsə qara qaşına gözünə görə nəsə elə şeylər yoxdur. Mənim evladım olsun, onun evladı, dəxli yoxdur, bilməlidir, bilməsə qalmaq. Eşlər müəllimə ilavə olaraq şunu söyləyəm, bizim məsələ üniversitetimizdə, burada tələbələrimizdə şahit o məsələ, yəni hər sömestr anket yapıyoruz. Yəni bu müəllimin dərsindən məmnunsun, razısın, deyilsin. Dolayısıyla eğer orada bir narazılık varsa, hakikaten memnuniyeti yoksa zaten bu müəllimle yolumuzu devam ettirmiyoruz. Ve o anketler de size doğru yolu tabii, gösterir. Tabii, tabii. Yine müəllimin dediğine ilave olarak bizim müəllim heyetimiz aynı zamanda iş dünyasından da, devlette çalışan insanlardan da müəllimlerimiz var. Yani evet. Oradaki tecrübe de bizim için önemli. Hususen iktisadiyatta mesela MBA türü bölmelerde, o tür derslerde yani o iş dünyasının təcrübələrindən də faydalanmaya çalışıyoruz. Bəli, iş dünyası demişkən, bax bu əmək bazarının tələbləri necə müəyyən edirsiniz? Bayaq biraz bundan danışdıq, əlavə olaraq bununla bağlı və qeyd olunan fikirlər yəni, əmək bazarında bilirsiniz, sürətli bir inkişaf var. Yəni texnologiyanın inkişafı, artıq günün tələblərinə görə kadrların hazırlığı, bunları biz davamlı izləyirik. Məsələ, şirkətlərin hər il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bərabər bir əmək sərgisi keçiririk. Onun xaricində kariyer günləri keçiririk. Ve bu kariyer günlerinde, masterclass programlarında şirketten gelen nümayendeler, Qafqaz Üniversitesi'nin müxtəlif programları keçirir. Tələbələrlə tətatiyyat, üzbəyüz diyaloglarda olur. Ve sonra onları bazı imtihanlara tabi tuturlar. Ve bunların neticesinde artık emek pazarı neleri tələb edir, biz öz programlarımızda o istiqamette müəyyənləşdiririk. Mesela Qafqaz Üniversitesi'nde Azərbaycanın en meşhur banklarından, sonra sənaye müəssisələrindən bir neçəsi dəfələrcə Qafqaz Üniversitesi'nin imtihan keçirib. Ve bu imtihanın mahiyyəti onu göstərir ki, yəni biz neyi doğru, neyi yanlış edirik. Yəni burada əslində bir göstərici var. Bayaq Cihan Bey profesör söylədi ki, məsələ bizim tədrisimiz iş dünyasının tələblərinə görə müəyyənləşdirilir. Bunun bir mexanizması var. Devamlı biz onlarla əməkdaşlıq etdiyimizə görə və şirkət rəhbərlərinin, bütün mütəxəssislərinin Qafqazla sıx əməkdaşlığına görə biz o tələbləri müəyyən etmiş oluruq və bütün proqramlarımızda o istiqamətdə müəyyənləşdiririk. Elə təhsilin də, tədrisin də əsasında bu durmalıdır. Təbii ki. Bugün biz nə tələb edirik? Əslində məqsəd iş dünyası üçün kadr hazırlamaqdır. Universitetdə tədris aparmaq üçün deyil, iş dünyası üçün daha böyük kütlənir. İstehsalata getmək. Bəli, istehsalatla bugün hansısa bir tədris prosesi, hansısa bir təhsil istehsalatda öz əksini tapmırsa, hər halda o təhsil, o tədris tələb uyğun gəlmirsə, heç kimə də lazım deyil. Bu baxımdan zamanı qabaqlamaq, universitetlər üçün birinci növbədə bax, bu əsas şərtdir. Və əsas məsələ də var. Burada biz biraz öncə dedik ki, bizim bir çox məzunlarımız işlə təmin olunub və sadəcə işlə təmin olmaq deyil, öz ixtisasında işləmək vacib bir faktordur ki, bunlar da, bəli, bu da əsas məsələlərdən biridir ki, bizim universitetin bir çox məzunları öz ixtisasında işləyir. Bu, bu da ciddi problem və ciddi məsələdir ki, bugün universitetləri qutaran müəllim başqa sahədə, həkim bəzən başqa sahədə özünə, hətta həkim başqa sahədə özünə iş tapa bilir. Yəni bu məsələlərlə bağlı bərək problemlər bir şey əlavə eləmək istəyirəm mən. Ümumiyyətlə o Qafqaz Üniversitesində açılan ixtisasların özü də iş dünyasının tələblərinə görə müəyyən edilir. Məsələn, kimya mühəndisliyi, mexanika mühəndisliyi, kompüter mühəndisliyi, məsələn bu yaxınlarda Qafqaz Üniversitesi inşaat mühəndisliyi. Yəni bunları böyük Azərbaycanda məsələn BP kimi böyük şirkətlər Qafqaz Üniversitesinin önündə bir tələb qoyur. Deyir ki, siz bu ixtisasda kadrlar hazırlayın, biz onları sabah öz müəssisəmizdə işə götürəcəyik. Yəni bu bir növü bir-birini tarazlayan bir mexanizmadır. Və yani, bugün siz dediyiniz şirkətlər, bugün siz dediyiniz şirkətlərdə tətbiq olunan avadanlıqlar ən son texnologiyadır. Bəli, əlbəttə. Və ən son texnologiyayla da işləmək mümkündür ki, universitetlərin maddi texniki bazası yüksək səviyyədə olsun, texnoparklar olsun. Bu baxımdan universitetlərin o maddi texniki bazası deyək, o avadanlıqlarla təmin olunmaq formal xarakteri daşımayanda siz o kadrları əmək bazarına yola sala bilirsiniz. Və bugün Qafqaz Universitetindəki texnoparklar ki var, həmin o texnoparklarda mən səhv eləməmsə bir elektrik enerjisindən işləyən avtomobil də artıq texnoparkda ixtiralar var. Bu şeylər bizi sevindirir və hətta belə deyək də, sanki cəmiyyətdə bir inamsızlıq var idi bəzi sahələr üzrə. Bizim ixtiralarımız olsun, bizim öz tələbələrimizin, öz alimlərimizin yeni bir müasir tələblər səviyyəsində yeni bir avadanlıq ortaya qoysun. Yəni belə nümunələr hər birimizi sevindirir. Eyni zamanda ekran qarşısında əyləşən tamaşaçılarımızı da sevindirir və abituriyent
və sabahın tələbəsi olmaq istəyində olan abituriyenti məhz Qafqazı seçməyə yönəldir. Bu baxımdan mən düşünürəm ki, universitetin bugün məhz əsas o nüvəsində dayanan məsələlər ki var, bunlar çox diqqətə saxlanılmalıdır. Tələbələr, auditoriyada yerləşən iş dünyasında bugün Qafqazı bitirib çalışanlar, fikirlərinizi eşidək. Buyurun, Qafqaz sizə nə qazandırdı? Fuad Qəmbərov, Qafqaz Universitetinin 2007-ci il məzunuyam. Yaxın tutun, zəhmət olmasın. İlk öncə Təhər müəllimin dediklərinə bir əlavə edilmək istərdim. Buyurun. İndi bir tələbə və hal-hazırdakı iş dünyasında bir insan kimi. Tələbələrlə məhz bu iş həyatına hazırlanma prosesi 2000-ci illərdə start götürüb. Halbuki o illərdə zənnimcə digər universitetdə bu məsələlər ümumiyyətlə aktual deyildi. Lakin mən 2003-cü ildə təhsilimi başladım Qafqaz Universitetində və yadımdadır 2004-cü ildən artıq biz nəinki ölkə daxilində təcrübələrə cəlb olunduq yay tətillərində və Türkiyə və digər ölkələrdə də tələblərimiz təcrübələrə getdi və burada da bilavasitə bizim müəllim heyətinin çox böyük əməyi vardı. Yəni o illərdə şirkətlərlə əlaqə qururdular, əlaqə yaradırdılar və tələblərimiz müxtəlif banklarda, müxtəlif təşkilatlarda Türkiyədə təcrübədə oldular. Şükürlər olsun, mənə də qismət oldu bu təcrübədə olmaq. Və düşünürəm ki, o illərdən təməli atılan bu məsələ hal-hazırda Təhər müəllimin qeyd elədiyi kimi daha peşəkar səviyyədə, yəni rektorluq səviyyəsində öz əksini tapıb. Yəni günümüzdə artıq daha sistemli və şirkət dilindənsə daha korporativ bir formada bu məsələlər təşkil olunur. Və bu tələbə illərində və tələbəlikdən sonra da bu rektorluq bilavasitə məzunlarla görüşür. Yəni, məsəl üçün, mənim iş ziyarətimə gəlirlər, bir çayımızı içirlər. Paralel olaraq, digər bu rektorluğun çalışan məkdaşları digər şirkətdən əlaqə yaradırlar. Belə deyim, məzunlarımız üçün münbit bir şərait yaradırlar. Bunlara da paralel olaraq, ki bu prosesdə özüm də qismət oldu iştirak elədim, tələbələrimizi məzunlarımızın işlədiyi yerlərdə təcrübələr cəlb edirlər. Mənim öncəki iş yerimdə, məsəl üçün, biz də Qafqazdan təcrübəyə iki tələbə götürmüşdük və çox uğurlu oldu o tələbələrin. Hal-hazırda onlar da insan resursları sahəsində müəyyən yerlərdə çalışırlar. Yəni, bu baxımdan bu təməli atılan, 2000-ci illərdə təməli atılan bu proses zənnimcə artıq kifayət qədər bəhrəsini verir. Və artıq digər universitetlər bu yarışa qoşulmaq istəyirlər, amma inşallah onlar da daha da müvəffəq olarlar. Təşəkkür edirik. Bir növ universitetin məzunu ilə əlaqə saxlaması elə həmin şirkətlə əlaqə saxlamasıdır. Sanki bir körpüdür. Və yeni kadrların işlə təmin olunmasıdır. Siz deyirsiniz, misal üçün, sizə gələn o təcrübə üçün gələnlərin orada yenidən iş imkanları varsa, siz sözsüz ki, universitetin sizə bir doğmalığı varsa və yaxud sizin universitetə xüsusi bir rəğbətiniz varsa, universiteti sevə-sevə bitirmək var. Bir də var ki, buradan tez bir zamanda canını qutarmaq var. Yəni, bu baxımdan universiteti sevə-sevə ayrılan universitetə həmişə bir doğma məkan kimi baxır. Bu baxımdan çox vacibdir ki... Buna görə də bizim məzun koordinasiya şöbəmiz var və bu məzun koordinasiya şöbəsi davamlı olaraq bizim məzunlarla əlaqə saxlayır, onlarla bir körpü rolunu oynayır, onların hətta biz məzun olduqdan sonra da fərqi yoxdur. İstər mənəvi olsun, istər ki, hər hansı bir kömək lazım olsa, universitet hər zaman onların yanındadır və bu da əsas məsələdir mənə gəlir ki, ailə məfhumu və ailə anlayışını burada göstəririk. Seyir xanım, ümumiyyətlə bu məsələyə... Valideynlə əlaqələri hələ demişsiniz. Universitet ildə 2-3 dəfə valideynləri toplayır, təkliflərini istəyir. Yəni, bütün valideynləri universitetdə dəvələr. Mən düşünürəm ki, bu verilişimiz bir yaxşı təcrübə oldu digər universitetlər üçün. O qədər çox iş var ki, bu demək mümkün, qutarmaq mümkün. Orhan əlim, bu başlangıçda biraz insana qarib gəliyor. Üniversitetdə valideyn iclası olurmu? Yəni, çünki hani burası orta məktəb deyil ki, amma öyle deyil. Yəni, şimdi hakikaten tələbənin vaziyyətini, onun bazı varsa bir takım problemləri və ya işte dərslə olan alakasını, hani valideynlə paylaşmak gerekiyor. Bu paylaşım bazen mesela elektronik ortamda da olabiliyor. Veya geliyor bize hakikaten çocuk hansı auditoriyada ders alıyor, hansı muhitte yaşıyor. Bunu görmesi bir farklılık kazandırır. Ve biz onun için bunu fahirle söylüyoruz. Diyoruz ki biz valideyn iclası yapıyoruz. Ve
Tamam 100% olmuyor ama mesela en az 70-80% validenlerimiz geliyor. Gelemeyen validenlerimizle de biz ayrıca telefonla zaten sınıf rehberlerimiz görüşüyor. Bunda da gayet başarılı bir şekilde devam ediyoruz. Çok yaxşı bir ənənədir. Bugün valideynler eğer istese ki üniversitede gidip evladının ders aldığı auditoriyayla tanış olsun. Yani çekinmeden bunu efirde demek lazımdır ki üniversitenin kapısından içeri girmek çok çetin bir prosesdir. Çok çetindir. Yani birçok üniversitede var. Yani üniversiteye daxil olup o üniversitelə bağlı evladımın bir tədrisi ilə maraqlanmaq istəyirəm. Yani xüsusi icazə, xüsusi saatlarla qapılar ağzında gözləmək. Ama üniversitə açıq olmalıdır valideynin üzərində. Bir cəhətdə. Bacılar mənim bu da ciddi məsələdir. Deməli bu zaman elədi ki bu saat. Da müharibə şəraitinin keçmişi, şəhidlərimiz var, valideynlərini itirmiş uşaqlar var. Biz valideyindən başqa atası anası deyil, qəyyumudur, dayısıdır, əmsidir. Bunlara qədər öyrənirik. Uşağın psixologiyası, hissi, duyğusu necədir, nədən ibarətdir? Əgər sıxıntı varsa evində, hardasa, onu biz necə doldura bilərik? Sevil xanım ana kimi, mən ata kimi, o qardaş kimi necə doldura bilərik ki, bayağı dedi, sevsin. Bəli. Hər şeydə sevgidədir, hər şey qayğıdadır. Varsa o yarışa girəcək, onu oxuyacaq. Tələbələrlə yarış nədir bu? Suallar veririk də, niyə seçdiniz bu ixtisası? Bəli. O bir ixtisasları qəşəncə seçirlər. Bu pedagoji ixtisası biraz yazırlar ki, müəllim olmaq istəmirdim, bəs yazdım, bura düşdüm. Əvvəllər bu çoxudur. Mənim yadımdadır, bir tələbə yazdı ki, Azərbaycan dil ədəbiyyatındaydı. Mən heç bir Azərbaycan dili fakültə istəmirdim. Gəldim burada, müəllimlərin dərsini anladım. Akif Hüseynlinin ədəbiyyat şünaslıqdan, ədəbiyyat tarixindən mühazirələri dinlədim. Mən ədəbiyyatı da sevdim, müəllimlərimizə sevdim. Bəli. Və digər sahədə, o sinif müəllimliyində baş... Sinif müəllim, biri yazır ki, həmən sinif müəllimi olmaq istəmirdim, istəyirdim ədəbiyyat müəllimi olabilir, başqa bir... Elə bilirlər ki, bu asan bir şeydir, sinif müəllimi ən çətin məsələdir. Əlbəttə. Üçüncü kursda tədidən keçirəndə deyir, mən səhv eləmişəm. Bu nə gözəl, bu həm valideyindir, həm müəllimdir, hər şeydir ki, bu sinif müəllimi. Bax, onu aşılamaq lazım. Bu kitab deyil, bu hislə, duyğu ilə, işlə, praktika ilə, sevgi ilə, sevdirmək, bəli. Aşılayırsan bunlar, görürsünüz, formalaşır. Ona bu da düşür, Əjdər müəllim, birinci növbədə universitet rəhbərliyinin və universitet müəllimin üzərinə düşür. Mühit, sağlam mühit yaratmaq. Sağlam pedagoji mühit, sosial mühit, hər mühit. Düzdür, birinci rektorumuz bu sahədə bir nümunə bir insandır. Və bir nümunə. Də tələbə də dərk eləməlidir ki, mən bura ödənişli əsaslarla oxuyuramsə, ödəyirəmsə, bunun müqabilində mən təhsil alıb getməliyəm. Buradan diploma almaq yox, təhsil alıb getməliyəm. Buyurun, eşidək. Verilişimizin yekununa 6-7 dəqiqə qalıb və qısaca olaraq sözü olanlar eşitək sizi. Təşəkkür edirəm Orxan bəy. Əslində siz bugün rəhbər vəzifədə olan bizim müəllimlərə qulaq astınız, məzunlara qulaq astınız, tələbələrə qulaq astınız, amma sıravi müəllimə qulaq asmadınız. Mən istəyirəm ki, sıravi müəllimə... Məmuniyyətlə sizi dinləyirik. Buyurun. Yəni, gənc və perspektivli müəllimiz. Əvvəla mən onu demək istəyirəm ki, Qafqaz Üniversitesi nəinki tələbələrin valideynlərinin iclası, müəllimlərinin valideynlərinin iclası da olur. Hətta. Yəni, bəli, universitet rəhbərliyi bizim valideynlərimizi ildə bir dəfə universitetə dəvət eləyir, onlarla hal-əhval tutur ki, bu məncə bəlkə də dünyada bir nümunəsi olmayan bir praktikadır. Və mən eyni zamanda bunu demək istəyirəm ki, bugün bizim iki prorektorumuz Sevil xanım və Təyyar müəllim Qafqaz Üniversitetinin məzunudur. Və bugün onlar Qafqaz Üniversitesində prorektor kimi xidmət edirlər. Bu da yəni bizim həqiqətən yetişdirdiyimiz tələbələrin necə uğurlu olduğunu, məzunlarımızın necə uğurlu olduğunu göstərir. Mən sadəcə bir qısa bir şey deyəcəm müəllim kimi. Buyurun. Məsələn, bizdə bu semestr mən baxdığımda görürəm ki, daha 6 ay keçib və bizim 3 müəllimimiz xarici izamiyyətə göndərilib Erasmus Mundus layihəsi ilə. Və hal-hazırda bizim başqa bir müəllimimiz eyni bölmədə dünya iqtisadiyyatı bölməsinin müəllimiyəm. Eyni bölmədə dünya iqtisadiyyatı bölməsinin müəllimi hal-hazırda İngiltərədə tədqiqat qrantı tutub oradadır. Yəni bu nə deməkdir? Bizim bölmələrdə ümumiyyətlə çox dinamik bir mühit olduğu üçün müəllim xaricdəki o təcrübəni görüb geri qayıtdığı üçün onu mütəmadi olaraq tələbəyə ötürə bilir yəni. Məsələn, deyək ki, bu semestr mənim dərs dediyim sinifdə Avropa Birliyindən gəlmiş tələbə var idi. Sinifdə Avropa Birliyindən gəlmiş olan bir tələbənin varlığı sinifə ayrı bir dinamizm qatır. Həm müəllim tərəfdən, həm tələbə tərəfindən belə bir dinamizm olması əlbəttə ki, bölməmizdə və universitetimizdə təhsilin yəni keyfiyyətli olmasına şərait yaradır. Yəni mən bunu sadəcə qeyd eləmək istəyirəm. Təşəkkür edirik. Söz verdim. Təşəkkür edirik. 3 dəqiqəmiz qalıb və buyurun zəhmət olmasa.
Çox təşəkkür edirəm. Mən Şəhriyar Əliyev. Bu dünya iqtisadi sərbəst müəllimlər bir yerdə eyni ixtisasda, eyni kafedradayıq. Bayaqları müəllim. Siz də müəllimsiniz? Hə, müəlliməm, bəli. Həm Qafqaz Universitetinin məzunuyam, bəli. Qafqaz məzunuyam, 2011-ci ildə məzun olmuşam. Mən sizə bir sual verim. Bir sual verim. Niyə Qafqaz Universitetini seçmişdiniz? Çünki bu suala cavab axtarmaq üçün verilişimizi başlayanda biz mən dedim ki, niyə məhz Qafqaz Universitetini seçsinlər abituriyentlər və nə qazanacaqlar? Siz seçmisiniz və niyə seçmisiniz? Sualın cavabı uzundur. Mən qısa cavab vermək istəyirəm. Qısaca olaraq mən istəyirəm. Təxminən ikinci kursda Qafqaz Universiteti məni Türkiyə praktikaya göndərdi bank sektoruna, sonra daxili şirkətlərimizin birinə göndərdi. Mən ümumiyyətlə real sektoru təxmini olaraq gördüm, amma özüm xasiyyət olaraq, yəni araşdırmayı, daha çox oxumayı və s. sevən birisi olduğuma görə, yəni 4-cü kursda hər halda müəllimlər də bunu sezmişdilər, bildilər necə oldusa, mənə təklif edədilər ki, səndə belə bir maraq var, sən bunu davam elətdir. Neyse, mən də elə Almanya'dan qəbul aldım magistraturaya, onu da 2 ilə bitirdim. Belə bir maraqlı bir şey istədim, dediniz, bayaq sual verdiniz ki, kadr yetişdirmə məsələsi necə təmin olunur. Qafqaz Universiteti mənə birinci və ikinci ildə Almanya'da olduğum müddətdə məni ziyarət eləmişdi. Çox maraqlı gəldi mənə, çünki mən dağların olduğu yerdə yaşayırdım Almanya'da, Marburg şəhərində. Orada belə yaşıl bir məkanda mən Qafqaz Universiteti müəllimini görməsi mənim üçün dəhşət bir sevindirici bir şeydir. Yəni, buradan sizi ziyarətə getmişdir. Ziyarətə getmişdilər və mənə dedilər ki, bax, bitirirsən, gəlirsən, səni gözləyirik. İndir və 3 il belə bir... Bu, davam edir, çünki mən burada 3 ildə işləmişəm və bundan sonra doktoranturaya davam edəcəm inşallah. Yəni, bu kadr məsələsi və tək mənə aid deyil. Bunun kimi mən indi bilirəm ki, 30-dan çox gənc kadr var ki, bunun 25-i xaricdədir, Avropa və Amerikadadırlar. Yəni, bu davam edətdirir. Əsas orada ən əsas xüsusi məsələ odur ki, yəni, hər universitetinin qüsuru və s. ola bilər. Əsas odur ki, universitetin daim bunu düzəltmək kimi hədəfi var. Bəli. Yəni, bunu daxildən və xaricdən hər cür təmin eləməyə çalışır. Yəni, bu ən sevindirici tərəf. Bəli, bir də universitet əziyyət çəkdiyi kadrı itirməmək üçün onun arxasınca getməsi ən vacib olan məsələlərdən biri budur. Bu, kifayət qədər sayda bizim tələbələrimiz var ki, dövlət proqramı çərçivəsində xaricdə girib təhsil alıb və yaxud digər, belə deyək də, özləri IELTS-dan, TOEFL-dan imtahan verərək qəbul olublar, təhsil alırlar və əvvəl hansı ki, oxuduqları universitetlər var, o universitetlər bəlkə onlarla maraqlansaydılar, onlar qayıdıb burada daha böyük işlər görə bilərdi, nəyə ki, Bəli, bu məsələlər var. Bu məsələlərin də həlli çox sadə və asan yolu var, amma çox təəssüf ki, bəzilərimiz buna diqqət yetirmirik. Digər fikir olanlar, zəhmət olunsa, buyurun qısaca olaraq. Adil Vəliyev, Abituriyent Şöbəsinin rəhbəri. Mən qısaca bir şey demək istəyərdim ki, Qafqaz Universitetində, bayaq siz dediniz, ödənişli təhsil, bizdə 5000 tələbə var təxminən və bunun 2380 dövlət sifarişdir. Bizdə yəni ödənişli təhsil sistemi olduğu qədər, həm də dövlət sifarişli təhsil sistemi var ki, bunları biz tələbələri bu yolla da özümüzə cəlb edə bilirik. Bundan başqa, əlaçılar ödənişlə azad olmaq azad olur. 75%, 25%. Abituriyentlərimiz onu zətən görəcək. Aldığı bala görə bizim güzəşlərimiz olduğunu baxdığımızda, normalda belə ki, orada təhsil harcı 4000 manat kimi gözüküyor, amma o balına görə azaldı da, yəni orada haqqətən ciddi manada şeylər. Üstünlüklər çoxdur. Təşəkkür edirik ki, bu üstünlüklərlə bağlı məlumat verdiniz. Kadrlarda bizim tamaşaçılarımız məhz Qafqaz Universitetinin texnoparkları ilə bağlı görüntülər izlədilər, laboratoriyalarla bağlı görüntülər izlədilər və bir sözlə, bugün hər birimizin arzusudur ki, Azərbaycanı dünyada təmsil edə biləcək və Azərbaycan üçün seçilən universitet modelini bugün ortaya qoymaq hər birimizin arzusudur, istəyidir və bizi hər birimizi qürurlandırır. Bu siyahıya nə qədər çox universitet yazılırsa, bir o qədər hər birimiz daxilən bir fəxarət hissi keçiririk. Hər birinizə mən təşəkkür edirəm. Verilişimizə ayrılan vaxt artıq bitir. Növbəti açıq dərsdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.